Özünü harda görürsən Üfət? 10 sual verəcəm sənə. Özümü harda görürüm? Özüm elə cəmiyyətin içində, xalqın arasında. Hərdən harda görürsən özünü? Hərdən? Hərdən sakitçilikdə. Hamıdan uzaq bir sakit bir yerdə. Bayaq, mikrofon yaxın tut, bayaq dedin tarix müəllimisən. Bəli. Qız qalası neçənci əsrin abidəsidir? Belə onu dəqiq bilmirəm. Nətər oxumusan, 5 almısan. Ay qardaş, mən hər şeyi bilən də öləmək. Nətər tarixi sən oxumusan, qız qalası neçənci əsrə aiddir? Birincisi, bir nə xaric eləm. Vay, vay, vay. Burada paradoks var. Nə paradoksu var? Birincisi, mən 21 ildir qutarmışam. Nə olsun? 21-in. Bugün sual, uşaqlar dedi sual, dedim bu nə sual? Dedilər mənə, dedilər ki, Zaro, gəl belə bir sual, dedim, yox, demeyim, neçənci əsrdə? Neçənci əsrdə? Qız qalası, deyəndə yadıma salaram o, qız qalası, deyəsən, 8-ci əsrdə. Ay, sağ ol. Sən məndən dəqiq, bu 8-ci, bunlar mücərrət tarix deyə. Sən mənə deyirlər ki, məsələn, qədim Misir İranlılar tərəfindən nə vaxt işğal olunub, mən sənə dəqiq günün deyim. Qardaş, özümüzünkünü bilmirsən, neçənci əsrdə tikiblər? Ay, bu mücərrət tarixdir. Qız qalası dəqiq bilmir ki, qız qalası. Fırlatma mənə, 12-ci əsr. 12-ci əsr? Bağışda. Mənim tikindi işlərinə aram yoxdur. Təkə qum, nasosunu niyə belə adlanıb? Təkə qum, təkə qum. Nə deməkdir? Bəzi mənbələrdə deyirlər ki, təkə qumdur. Hara? O nasosunu. Aha. Bəzi mənbələrdə deyirlər, ancaq nasosunda, nasosunu deyil, bu söz... Nəyə görə nasosunu olmalı bilirsin? Mən sənə deyim, o vaxt Hacı Zeynalabdin Tağıyev, Allah rəhmət eləsin ona, deməli, şollar sükəmərin xudatdan çəkəndə, o öz axarı ilə gəlir bu indiki Hacı Zeynalabdin kimi, öz axarı ilə. Aha. Sonradan onu çəkmək üçün... Aha, nasos lazım olur. Nasoslar lazım olur. Yox, bu tərəfi bilir. 1924-cü ildə ilk nasoslar quraşdırılıb. Almaniyadan nasos gətiriblər və xət çəkilib. Aydın da. Bəli. Keçək o birisə sualam. Sonra bir xanım da olub, xeyriyyəçi, adını gizdin saxlayıblar, sonradan məlum olub. Tək olmuyub. Demə. Hansını deməyi sənə xoşdur? Namik mənanın, Ağa Mirzənin, Rəşad Dağlının, yoxsa Namik Qaraçıxurlunun birinin? Birinin, Rəşad Dağlının. Hə? O yaxşı deyir onlara, dən nisbətən. Rəşad Dağlı universal şəhərdir. Qubanın ağalması, göy çayın narı, Lənkəranın limonu, bəs nasosununun? Şəhəri, Rüfət. Rüfəti. Əlbəttə ki. Sən də o meyvələrə aid oldun, limona, alma, apes, nə bilin onlar? Meyvələrdən üç meyvə var, bir dənə də, bir dənə olmalı. Lənkəranda 20 il bundan öncə kimin qapısında yatmışsan? Kimin qapısında yatmamışsan, onu deyək. Nəyə görə yatmışsan, deyək. Ürəyin varsa, deyək. O da efirlidir də. Niyə yatmışsan zamatın qapısında? Yuxuddu bir yatmışım. Hayır, olmuyor. Yoxsa gəlir. Necə olub, bir yadıma sal görün. Heç yadıma düşmədi. Heç deyəndə ki, ya bu yada düşür, ya düşmür. Heç yox deyək o yada düşmək üçün. Nədə, heç? Biri var yada düşdü, bir də var yada düşmədi. Heç yada düşmədi. Bir də bu axsaqqaldan sonra şey, qramatikada belə söz yoxdur. O rayon yerdə doqqaz deyirlər. Oranı da deyərəm kimin evinin həyətinin qapısında. Kimin qapısıdır? Lənkəran belə yerdir ki, mən oranı salamlayıram. Lənkəran çox qonaq bərdə. Sən Lənkəranısan, ha? Mənim ana tərəfim Lənkəranlıdır. Orada qapıda yatmaq yoxdur. İstənilən qapını döy, qəbul edəcək. Elə yox, getmirsən, qalmışsan, dayanmışsan orada o qapıda. Mən istəməzcək keçib. O, indi yəqin cavan vaxtlarda olur da. Olub ama. Olar da yəqin ki. Kimdir sən? İstədiyi kimsə olub. İstədiyi qız olub, verməyiblər. Gedirmiş, gəlirmiş, gedirmiş, gəlirmiş. Səncə mənə qızı verməz ya. Mən olsam, evimdə nə bilim, 40 sınıq bir şey də vermərəm sənə. Sənə qız nədir? Sənə qız vermək olar. Yandırdım. Nətər yandırdım? İndi evdə xanımın baxır, o pis çıxacaq, deyəcək ki... Nəyə pis çıxacaq? Evin kişisi biz yiyək kişi. Sən ağlıma ara vermişsən. Nətər evi? Biz deyirik, sözümüz də qanundur. Çürük qozum da olsa vermərəm sənə. Sənə? Sənə. Mənə. Hı, hı. Ay, camad mənə ürək verir, kişi. Ooo, kim verir ürəyi? Mən canım verənlər var. Sən nə görə? Uşaq deyirsən ki, yaz, yaz Instagramda qoyarsan ki, bu oğluna görə canım verən var. Yazaq, şəkilini qoyun İnstagrama, həmin zaur. Rüfət, nasıl olsun, niyə nə vermək olar? Ürək, yoxsa? Yoxsa nə? Yoxsa nə? Sözlədən mi olsun? Çürük qoz. Nə olar ki, çürük qoz. Keçək o birisi suala. Buyur, əzdim. Yeganə
meyxanaçısan ki, qızlar səninlə duet oxumağı imtina edib, istəməyiblər. Niyə? Səbəb? Mən təkir verməmişim ona görə. Onlar istəməyib səninlə meyxana demək, daha doğrusu meyxana, musiqili meyxana oxumaq. Niyə? Səbəb nədir? Səncə özün dediyib özün nə ansan? Olmayıb belə bir şey. Ola da bilməz. Oxumusan kim nəsə? Sən görmüsən qardaşın simpatiksini. Rüfət, dumanlı hava, isti hava, yoxsa qarlı hava? Heç biri, əslində mən heç biri uyğun deyil. Heç biri. Dumanlı havada ısırız, nəmişliyi var, mənli deyil. Qarlı hava soyuqdan zəhləm gedir. Aha. İstidən bağrım partlayır. Məncə 24 dərəcə, 23 dərəcə. Sənin öz havan var. Heyva gülü. Keçəyək o birisi suala. Gərək yaxınlarından kimsə dünyasını dəyişsin ki, sən də tövbə edəsən. O Allahın istəyidir. Allah, o... Əgər bu dediyiniz düzgün olsaydı... Düzgün deyil? Yox, düzgün deyil. Düzgün deyil. Ancaq bəlkə də o təkan olub, haradasa təkan olub. Olub amma elə bir şey. Əlbəttə ki, olub. Deyirsən ki, gəh deyirsən düzgün deyil. Yox, gərək bu... Gərək Allah da istəsin, insan istəməklə deyil. İndi tək başına nə inəcəksən? Bu da 10-cu sual. Tək başına ağzımdan kağız çıxardırım. Nə söyləyəm, meyxana deyərəm. Gəl görə tək nətər deyəcəksən? Mənzurə xanım oxuyar, mən meyxana deyərim.